Bunlar hamısı səbəb deyil də, bəhanə uydururlar. Məsələn, bunun adını sən Əmir Teymurla Osmanlı müharibəsinin adını sən nə bilim söyüş də qoya bilərsən, məktub da qoya bilərsən, nə bilim Qaraqoyunluların hökmdarının təhvil verməməsini də qoya bilərsən, amma hər halda bütün nüansları toplayanda aydın olur ki, bu güc müharibəsidir. Həmçinin Uzun Həsəndən Fatih Sultanın Mehmedi müharibəsi güc müharibəsidir. Şah İsmaillə Yavuz Sultan Səlimin müharibəsi, bunlar güc müharibəsidir. Bir söz deyim də sizə. Məsələn, Amerika ilə Rusiyanın problemi nədir ki? Kim deyə bilər? Amerika ilə Rusiyanın problemi nədir? Dindirmi? Hər ikisi xristiyandır. Amerika ilə Rusiyanın problemi nədirsə, Çinlə Amerikanın problemi nədirsə, Osmanlı ilə Səfəvinin problemi o olub. Qüdrət, hegemonluq, böyüklük, bir-birinə qalib gəlmək, istər iqtisadi baxımından, istər hərbi baxımından, yəni problem bu olub. Hə, maraqlı məqam ondadır ki, bu günləri Şah İsmaili qınayırlar. Şah İsmail türklərlə vuruşub. Şah İsmail nə bilim türklər? Xeyr. Şah İsmaila hücum olub. Şah İsmail müdafiə olunan tərəf olub və bütün müharibələrdə Azərbaycan torpaqlarında, Səfəvi torpaqlarında, Əfşar torpaqlarında olub. Yəni, biz deyə bilərik, Nadir Şah Osmanlıya hücum eləyib. Təbii ki, deyə bilmərik. Çünki Nadir Şaha hücum olunub. Nadir Şah müdafiə olunan tərəf olub.